dünyaya gelmemiş uşağa göre aliment tutulub. Maraqlı məsələ cənub bölgəsindən gəldi, əyləşin, cənub bölgəsindən gəldi, mən indi xanımı dəvət edərəm. Cabbarova Ziyafət xanımı dəvət edim. Cənub bölgəsindən gəlib, doğulmamış uşağa görə aliment tutulur iddiası ilə gəlir. Buyurun. Doğulmamış uşağa görə aliment tutulur. Özü də rəsmi mi? Xeyr, eşdək, eşdək, buyurun, vaxtımız var yəqin ki, hələ ki. Mən 3 ildir hər yerə müraciət eləmişəm, 3 ildir mahkəmələrdə sürülənirəm, 3-4 dəfə Şirvanda mahkəmələrdə olmuşam. Mən həqiqəti üzə çıxada bilmədiyimə görə sizə üst tutub müraciət eləyib bura gəlmişəm. Həqiqəti sizdə görmək istəyirəm. Nə baş verir? Kənd xəstəxana momoni, ev momoni Yezna ilə birləşib dünyaya gəlməyən uşağa sənət verib aliment kəsiblər Astarada. Bir saniyə. Bu necə ola bilər? Necə? Təzdən aram-aram izah edin. Bu qadının 4 uşağı var. 4 uşağı var. 4-cü uşaqdan sonra bu qadının orqanını əməliyyat edib, onun 4-cü uşağı 13 yaşdadır. 4-cü uşaqdan sonra bunu əməliyyat edib, orqanı çıxadıblar. Amma 5-ci uşaq ki var bu, iddia qaldırıb ki, Cabbarov Neymət Hikmət oğlu var, mən də bir ana kimi. Sizə üst tutub gəlmişəm, xoyş eləyəm. Oğlunuza qarşı da bu iddia. Mənə oğluma qarşı belə bir dənə sərt cəhət olub, eləyiblər. Xoyş eləyirəm, haqq ədalatı siz mənə kömək eləyirəm. Bir saniyə, bir saniyə. Dörd uşaqsın oğlumuzdandır. Xeyr, xeyr. Bu qadının 4 uşağı var. 4-cü uşaqdan sonra onu əməliyyat eləyib, orqanı çıxadıblar. Mənim uşağı ola bilməzdir. Mənim uşağı ola bilməzdir. Uşaq var ortalıqda. Xeyr, yoxdur. Mən sizə üst tutub gəlmişəm, xoyş eləyirəm, mənə kömək edin. 4 uşaq var, 4 dəvə var, xana. Mənim 4. Ən azına sizin oğlumuz aliment verdi ki, məhkəməyə müraciət eləsin ki, mənim evladımı görmək ixtiyarım var. Mənim uşağım hal-hazırda Rusiyadadır, 3 ildir mənim uşağım kətdən qaçaq kimi qaçaq, bu da onun sənətləri deyil mənim alımda. O qadın neyli bu sənət ilə? Yəni deyirsiniz o uşaq oğlunuzdan deyil. Dünyaya gəlməyib, xeyr, başı ümumiyyətcə Neymət olan uşaq. Mən bir şey başa... Neymət adlı uşaq dünyaya gəlməyib. Neymət adlı uşaq dünyaya gəlməyib. Atalıq verilib o, necə verib atalıq? Özünü zəks elətdirib. Özünü, onun zəksi boşatdırmışam. Dünyaya gəlməyib, amma neçə yaş göstərilir? Uşaq bu dəqiqə 3 yaşda olmalı. 3 yaşda olmalıdır. 2016-da bir anonsumuz var, izləyək, anonsumuz var, izləyək, bizə necə müraciət etmək olar, anonsdan sonra buradayıq. Mən sizdən xoyş edirəm, bir ana kimi, bir Azərbaycanlı qadını kimi, sizə üst tutub gəlmişəm, sizə qabaqda bir tutub gəlmişəm, mənim uşağım, mənim uşağım xəstədir, onun şəkili də oradadır. Xoyş edirəm. Oğlumuzun başqa ailəsi var. Xeyr, mənim oğlum bu qızdan qaçandan sonra öz istədiyi olub Rusiyada, Azərbaycanlı qız idi, evlənib. İki uşağı var, bir qızdır, birinci uşağı, 2 aylıq ürəkdən əməliyyat olub. O gərək Azərbaycana gəlsin, mən ona görə bura üst tutub gəlmişəm. Mən də sizdən xoyş edirəm, bir Azərbaycanlı qadını kimi, bir ana kimi, mənə dəstək verəm. Xanımın iddia etdiyi... Neymət olan uşaq dünyaya gəlməyib, xeyr, gəlməyib. 4 uşağı var, onun uşaqlarında öz atası var. Şirvanda məhkəmə olub, araşdırılıb. Mənim də boşa düşüm, mən anayam. Xanım ondan böyükdür, yaşda. Vəli, yaşda böyükdür, mənim uşaqım. Özün də evlətləri olub. Vəli, özü ərdədir, bu rəsbədir. Xoyş edirəm. Xanım bu kət yerində başını necə qaldırır, gəzir ki, özünlə neçə yaş qaldırır? Xoyş edirəm, o aydındır, o məsələ aydındır, biz ortada olan... Mən ölürəm, xəstəliyə düşürülmüşəm, mən dərdimi bir olum. Məhkəmə nə qərar verir, indi baxacaq Nazir bəy. Mən düz sizin vakillər kəlləqəsində olmuşam. Aydındır, aydındır. Bir soru ki, Fatma xanım, eşitmişdiniz mi belə bir şey ki, dünyaya gəlmir, bir saniyə, 3 ildə onda aliment kəsilib də belə çıxır. Siz o sözü deyəndə, xanım, bir dəqiq özürsəm, siz bəyək o sözü deyəndə mən elə başa düşdüm ki, gəlin hamilədir, sadə yox deyir ki, bəs mənə baxmaq, ona görə aliment kəsilib. Ancaq mən indi şoka düşdüm, sadə ki, olaraq. Mən özüm anayam, şoka düşmüşəm. Sakit, siz bəs tələb edirsinizmi baxaq, müstəntiqdən ki, gətir o 3 yaşını Ay xanım, siz danışdınız, qulaq asıram. İndi səsiniz biraz son ağlıca, biləm, anasınız. Bilirəm, anasınız, bilirəm, anasınız, bilirəm. Xanım, bir dəqiqə. Varım, yuxum, canım gedib. Bilirəm, bir dəqiqə sizə verəm. Səsimə səs verəm. Xanım, sual verim də sizə. Eşdirəm. Siz deyirsiniz ki, 4 uşaq, 5-cidən qondarma 3 ildir, 3-cidən tanınmayan, 3-cidən olmayan bir adama alim. Bu 4 uşaq sənin oğlundan da alim çəkdir. Yaxşı, bu atasın oğlun deyirsə, oğlun niyə aliment verir ona? Mənim oğlum aliment vermir, aliment
arvad ne eləyib, bunlar nə eləyib, bunun şəxsiyyəti ilə... Bildim, onu kim üçün 4 uşağa da eləyib? Yəni, 4 uşağın öz otası var. Hanım, söhbət ondan gedir ki, o 3 uşaq var, yox, ümumilikdə 3 uşaqdır, 4-cü yoxdur. 4 uşaq var, 5-ci yoxdur, neymət olan uşaq yoxdur. 4-ünə görə əlbət ödəyirmi, 4-ünə görə? Heç kimə görə mən ehtəm verəm. Yox, həy, bir saniyə, oğlunuz. Mən neyməti tələb edirəm, o 4 uşaq mənim uşağım 9 yox, siz... Həy, yəni ona görə əlbət ödəmirdi, onu sən? Heç, heç. O uşaq başqa. Neymətə görə ödəyir. Neymətə görə məndən uşaq... Onun uşaq ödəyir. Neymətə görə məndən əlmət istəyirlər. Mən hazıram əlməti verməyə. Mən də istəyirəm ki, neymət uxtaya çıxsın. Xoyş edirəm, mənə dastak verir. Ölərəm sizin ayağımda olsun. Televiziya vasitəsilə getmək olar. Xoyş edirəm, xoyş edirəm. Buna görə Afat məni çoğurdu, mən gəlmişəm. Yulları tolumuram, çöldə məni kimsə gətirib. Xoyş eləmişəm, ağlayıram. Mənim göz yaşlarıma görə mən gətiririm qopuya. Mütləq, xoyş edirəm sizdən, ortaq dərəcədən mənə bu işlə dasta yürür. Xanım, bir saniyə, indi yaxınlaşırsınız həmin qadına. Deyirsiniz ki, bala, göstərdi uşağı mənə göstərdi. Göstərmir. Bəs məhkəmə qərar verəndə ki, bu aliment tutulur. Məhkəmə... Demədiniz, məni nəvəmlə görüşməyə altı bazar. Biz Nazir müəllimi eşdirik, dinləyirik ki, nə baş verir. Həmin qadın hansı ki deyir ki, bu uşaq olmadan aliment alır, o qadın bu oğlana qarşı, bunun oğluna qarşı, Rusiyada yaşayan oğluna qarşı iddia qaldırıb ki, uşaqdan aliment olur. Məhkəmə işə baxan zaman cavabdeh tərəf, yəni oğlan tərəf gedib inzibati iqtisadi məhkəmədə iddia qaldırıb ki, o doğum, kətdə verilən doğum haqqında şəhadətlənmə qanunsuz da ləğv olunsun. İnzibati İqtisadi Məhkəmə işə baxıb müəyyən edib ki, doğrudan da kənddə həmin şəhadətləmə verilib və qanuna görə də o şəhadətləmə də tibbi arayışəsindən verilirdi. Qanuna görə belə bir arayış ləğv oluna bilməz. Əgər bir insanın bir doğum faktı, tibbi şəhadətləmə təsdiq olunursa, o ləğv oluna bilməz. Ona görə də bunun iddiası orada mümkün sayılmayıb, sonra da məhkəmə də götürüb həmin uşağa aliment kəsib. Yəni bu qadının şikayəti məhkəmə sənədlərinə sizin düzgündür. Düzgündür. Yəni, uşaq var ortada. Bəli, uşaq da var. Bəs bu nə şəkil? Yoxdur. Bu şəkil nədir, xanım? Yoxdur. Bu şəkil mənim öz nəvamdir. Bu dəqiqə Rusiyadadır. Mənim oğlum artıq iki uşağın adasıdır. Yox, orada deməli, uşağın olması faktı var, təsdiq olunur. Məhkəmə də bunun iddiasını rədd edibdir. Bunların tələbini rədd edib, o həmin o qadın iddiasını təmin edib. Bu da, mənə sovetlik akt verir. Bu qadın yüngül həyatlarını keçirdik. Əsasən, sənədə əsasən, rəsmi olaraq. O sənət saxtadır, ona məhkəmə baxıb, məyəllib ki, uşaq da var, sənət də düzgündür. Baxıb məhkəmə? Bəli, bəli. Yoxdur, axı, uşaq yoxdur, sənə qurban, sənə ayaq. Var mı orada görüş, nəvi ilə görüş yazılıb mı? Belə bir bəhvar mı? Yoxdur, sənə qurban yoxdur. Əsas mübahisə ondan gedir ki, ziyafət bunu oxu gələn, gələ bunu oxu gələn, bizim sovetlik verir bunu. Bu qadın yüngül həyat tərzi keçirdir. Alın, zəhmət olmasa, aha. Bilirsiniz, mən... Bizə də namanindir, Neymət Asızdır. Uşaq da var, sənəd də var, hamısı düzgündür, aliment də düzgündür. Dövmədiyimə görə gəlmişəm. Yoxdur, belə bir nəvəsini qəbul edəyəm, mən elə gəlmişəm. Yoxdur, belə bir uşaq doğulmuyub, dər ki, bu qadının qurbanı yoxdur. Aşırdan sonra, sizin də aşırınız var, aşırın birin. Mənim o şəhəm, neymət, mən xoyş edirəm, neymət olan uşağı çox meydana, mənə gülməyəm, mən onun əlmətinə qalıram. Təbii ki, biz bölgəyə üst tutacaq, Astərə rayonuna yollanacaq bu həftə mütləq, elə sizlə. Əgər həqiqətdirsə, əgər həqiqətən də o uşaq dünyaya gəlməyib və 3 ildir aliment kəsilirsə, burada deməli biz yenidən Nazir bəylə bir yerdə məhkəməyə müraciət edəcəyik. Psixoloji problemləri var, əgər doğrudan da dedikləri düzgündürsə, xanımın, yəni, iddiaları doğrudursa, təbii ki, xanımın psixoloji problemləri var. Baxın, psixologumuzdan soracaq. Şu eləməyə çıxmamışam. Qarşınızda, bir saniyə, ailə Xafət xanım, çox xahiş edirəm. Qarşınızda belə deyək, bir pasiyyət gəlib, sizə müraciət edir, danışıqlarını eşitdiniz, həqiqətli sezdinizmi? Yəni, hərəkətlərindən sezdiniz. Burada... Fatma xanım, açıqlama verdi. Mən bir söz deyim də, üzr istəyirəm, hüquqşünas kimi. Bax, gəlin, belə hesab eləyək də. Tutaq ki, o uşağı gətirir, bu qadın necə o uşaq döyür? Gətirməyəcək. Yox, onu necə sübut edəcək biz? Yox, qulaq. Analizə razı olacaqsınız, deyək ki? Yox, yox, yox. Tutaq ki, uşaq gətirdilər, bu qadın necə həmən uşaq döyür, onu necə sübut edə bilər? Heç, ancaq ana öz uşağını sübut edə bilər. Başqa adam sübut edə bilməz. Yox, görə nə deyir? Necə? Uşaq deyir, gəlsin, çıxsın ortaya, baxın. Hikmətin adında Cabborov Neymət Hikmət uğlu var, Neymət. Varsa. Bugün varsa əgər, mən onun əlmətinə də saxlamayı da hazıram.
Bugünkü günü uşaq çıxsın, problem deyil. Ona diz götürsünlər. Uşaq çıxsın, mən də öz uşağımı gətirsinlər. Başka İlahi xanıma söz vermişdim. Hanım, bir dəqiqə deyən, bir dəqiqə deyən. Sizin oğlunuz onunla nikahda olub. Həmən o doğum haqqında şahidnamə verilmədə nikahda olub. Qanun deyir ki, qadın kimlə nikahdadırsa uşaq doğru olma onandır. Vəssalam. Yoxdur axı bu nemət olan. Xoş edirəm. Xoş edirəm sizdən. Bəli, zeyniyyət yoxdur. Bir ona kimi bir diz çökürəm sizin qabağınızda. Ana deyir ki, yəni gönüncə yanır. Yəni bu insan səmiyyətlə mən inanıram. Gecəm gündüzüm yoxdur, ölürəm. Olanlarım kəndə gəlməlidir, gələ bilmir. Daya görəm, nə oğ yerdə, niyə tutun? Onun adına da ağır. Həqiqəti üzə tutuna bilmir. Buyurun, İlahi xanım söz verə. İlahi xanım danışa bilmir biraz əvvəldən. Ləsafət xanım, səbirli olun, səbirli olun, buyurun. Mən anlayıram, Ziyafət xanım. Sizin yəni bu cür təşvişinizi, sizin bu cür yəni yarançılığınızı, bu xanım sadəcə olaraq yəni həddindən artıq dolmuş bir şəkildədir. Həddindən artıq yəni stressdədir həmin xanım. Yəni necə deyirlər, mümkün olmayan bir iş gəlibdir başına və təbii ki dəstək olunmalıdır. Və mən düşünürəm ki, həmin o gəlin obrazında olan xanım tərəf dindirilməlidir. Yəni nə üçün bu cür iddialar var? Yəni onu araşdırmalıyıq. Yəni hiss edirsiniz ki, haqlıdır hardasa. Yəni hardasa haqlıdır.